Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ATV Xəbərdə xoş gördük. Əvvəlcə anonslara nəzər salaq. Avropa İttifaqından gözlənilən Brüssel görüşü ilə bağlı bəyanat. Sülhə nail olmağın yeganə üsulu danışıqlardır. Türkiyədə daha bir mühüm seçki. Böyük Millət Məclisinin yeni spikeri kim olacaq? Xersonda fövqəladə vəziyyət elan edildi. 40 min insan təhlükədə. Ukrayna ordusu isə Baxmut istiqamətində hücuma keçdi. Avropa İttifaqı baş tutacaq Brüssel görüşündə Azərbaycan-Ermənistan danışıqlarında bundan sonra da irəliləyiş gözləyir. Bu fikirlər qurumun bəyanatında yer alıb. Qeyd edilib ki, Avropa İttifaqı Azərbaycan və Ermənistanın sülh danışıqlarında yenidən iştirakını müsbət qarşılayır. İyunun 1-də Fransa və Almaniya liderlərinin də iştirak etdiyi görüş bir daha onların prosesə sadiqliyini nümayiş etdirdi. Danışıqlar və diyaloq Azərbaycanla Ermənistan arasında ədalətli və hər tərəfli sülhə nail olmaq yeganə üsuludur. Beləliklə, diyaloqda ardıcıllıq və konkret nəticələr proses üçün həll edici əhəmiyyət kəsb edir, deyə bəyanatda bildirilib. Keçmiş Ermənistan-Azərbaycan münaqişəsi nəticəsində itkin düşmüş 4000-ə yaxın Azərbaycanlının taliyi barədə məlumatların açıqlanması ilə bağlı davamlı çağırışlarımıza Ermənistan məhəl qoymur. Ağır hərbi cinayətlər və insanlığa qarşı cinayətlərlə bağlı ədalətin təmin edilməsi əhəmiyyətlidir. Bu fikirləri Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov ATƏT-in daimi şurasının xüsusi iclasında çıxışı zamanı səsləndirib. Ceyhun Bayramov Azərbaycanın beynəlxalq öhdəliklərinə sadiq qaldığını, konstruktiv diyaloqa açıq olmaqla yanaşı, beynəlxalq hüququn pozulmasına göz yummayacağını və beynəlxalq səviyyədə müvafiq addımlar atmağa davam edəcəyini bildirib. Xarici İşlər Naziri deyib ki, Azərbaycan ATƏT-də daxil olmaqla müxtəlif platformalarda səmərəli çoxtərəfli əməkdaşlığın tərəfdarıdır. Ölkəmiz eyni zamanda ehtiyacları və prioritetləri əsasında ATƏT və onun təsisatları çərçivəsində əməkdaşlıqda maraqlıdır. Nazir həmçinin ölkəmizin ATƏT çərçivəsində davamlı fəallığının regionda sülh, təhlükəsizlik və sabitliyə tövbə vermə öhdəliyimizin sübutu olduğunu bildirib. Qarabağ İqtisadi rayonunun erməni sakinləri Laçın buraxılış məntəqəsini sərbəst şəkildə keçməkdə davam edirlər. Yeni yayılan kadrda onların keçidi prosedurunun Xankəndi-Görus istiqamətində həyata keçirildiyi aydın görünür. Bəzi dezinformasiya yayan Ermənistan kütləvi informasiya vasitələri sərhəd buraxılış məntəqəsində erməni sakinlərin manierlərlə üzləşdiyini vurğulasa da, onların nəzarət buraxılış məntəqəsindən rahat keçdiyi üçün bütün şəraitin yaradıldığı, təhlükəsizlik məsələsinə həssaslıqla yanaşıldığı aydın görünür. Maraqlısı burasındadır ki, Azərbaycan tərəfi nəzarət buraxılış məntəqəsi qurmamışdan əvvəl də, sonra da Qarabağ erməniləri arasında Bakının qərarlarına sərt reaksiya verən yerli ermənilər az deyildi. Lakin bugünkü qadrlardan belə aydın olur ki, artıq onlar da Azərbaycanın bölgədə yaratdığı yeni reallıqları qəbul etməkdən başqa çıxış yollarının qalmadığını anlayırlar. Mədəniyyət paytaxtımız Şuşada yenidən qurma, sülh və inteqrasiya, enerji, iqtisadiyyat, ətraf mühit və kapital mövzusunda konferans keçirilir. Konferansda müxtəlif mövzularda panellər təşkil olunub. Müzakirələrin gedişi ilə bağlı son məlumatları bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Röya Qarabağlı çatdıracaq. Bir daha salam Röya, eşidirik səni. Salam, bir daha hər vaxtınız xeyir olsun. Mədəniyyət paytaxtımız Şuşanın ev sahibliyi etdiyi yenidən qurma, sülh və inteqrasiya konferansı öz işini davam etdirir. Günün erkən saatlarından konferans öz işinə başladı və müxtəlif panel iclaslarda müzakirələr aparıldı. Qeyd edim ki, konferans çərçivəsində 30-a yaxın sabiq prezident və nüfuzlu diplomat məhz müzakirələrə qoşulub. Qeyd edim ki, hazırda ilə panel iclas, 4-cü panel iclasda müzakirələr aparılmaqdadır. Bu panel iclasda enerji və dayanıqlı inkişafın ekoloji çətinlikləri mövzusu müzakirə olunacaq. Bundan öncəki paneldə isə Prezidentin Zəngilan rayonu üzrə xüsusi nümayəndəsi Vahid Hacıyev çıxış etdi. O, Zəngilan rayonunda görülən yenidən qurma işləri, eyni zamanda Ağalıda yaradılan infrastruktur
dur və hansı işler görüləcək, perspektivler nelerdir, planlar nelerdir, konferans iştirakçılarına məlumat verdi. Qeyd edim ki, həm Şuşada, eyni zamanda Qarabağda və Şərqi Zəngəzurda aparılan yenidən qurma işleri barədə konferans iştirakçılarına ətraflı məlumat verildi və onu da qeyd edək ki, konferans bugün Şuşada özünü işini bitirəcək. Sabahdan isə konferansın müzakirə məkanı məskəncə olacaq. Biz ətraflı məlumatları sabahda tamaşaçılarımızla bölüşməyə çalışacağıq. Buyurun, söz sizdədir, deyirik. Çox sağ ol, Röviyə, ətraflı məlumata görə. Ukrayna ordusu Baxmut istiqamətində müdafiədən hücuma keçib və bir sıra ərazilərdə əhəmiyyətli irəliləyiş əldə edib. Bu barədə Ukrayna Müdafiə Nazirinin müavini Anna Maliar Telegram kanalında bildirib. Son sutka ərzində biz Baxmutun müxtəlif sektorlarında 200 metrədən 1100 metrə qədər irəlilədik. Bu istiqamətdə düşmən müdafiəyə keçərək öz mövqelərini saxlamağa çalışırdı. Hazırda düşmən müdafiə üçün ehtiyatlarını burada cəmləşdirir, deyə Maliar bildirib. Onun sözlərinə görə hazırda qarşı tərəfdən hərbi əməliyyatların əsas yükünü Wagner muzduları deyil, Rusiyanın nizami ordusu, o cümlədən desant hücum bölmələri daşıyır. Kaxovka su elektrik stansiyasının partladılması səbəbindən daşqın altında qalan Xersonda vəziyyət ağır olaraq qalır. Su elektrik stansiyasının dağılması ilə əlaqədar vilayətdə fövqəladə vəziyyət rejimi elan edilib. Xersonun Rusiyanın nəzarətində olan ərazilərindən 1200-dən çox adam təxliyə edilib. Regionun Rusiya tərəfindən təyin olunmuş müvəqqəti qubernatoru Vladimir Saldo bildirib ki, fəlakət zonasında 40 minə yaxın sakin var. Ukrayna tərəfinin yaydığı məlumata görə isə Kaxovka su elektrik stansiyasının partladılması nəticəsində Xerson vilayətində Dnepr çayının sağ sahilində 20 yaşayış məntəqəsi 1900-dən çox ev su altında qalıb. 1500-dən çox sakin təxliyə olunub. Dneprin sağ sahilində 10 min hektara yaxın kənd təsərrüfatı sahəsi su altında qalıb. Çayın sol sahilində Rusiyanın nəzarətində olan ərazilərdə bu göstərici bir neçə dəfə çoxdur. Bu məlumatı isə Ukraynanın Aqrar Siyasət və Ərzaq Məsələləri Nazirliyi yayıb. Qeyd olunur ki, hazırda Xersonda suvarma sistemlərinin 94%-i, Zaporojyada 74%-i, Dnepropetrovskda isə 30%-i su mənbələrindən məhrum olub. Bu növbəti ildə Ukraynanın cənubunda sahələrin səhraya çevrilməsinə gətirib çıxara bilər. Kaxovka su elektrik stansiyasının dağılması balıqçılıq təsərrüfatına da təsirsiz ötüşməyəcək. İlkin hesablamalara görə, bioresursların tələf olması 10 milyard qrivnadan çox zərərə səbəb olacaq. Rusiya qüvvələri Kaxovka su elektrik stansiyasını partlatmaqla Krımı içməli sudan məhrum edib. Yaxın zamanda yarımadaya su təchizatı fiziki olaraq mümkün olmayacaq. Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov belə deyib. Onun sözlərinə görə, qarşıdakı 5-10 il ərzində bənd tikilənə qədər Kırımın su ilə təminatı mümkün deyil. Fərdə Abbasova, ASTV Xəbər. Yeri gəlmişkən, dünya gündəmini zəbt edən Kaxovka hadisəsi ermənilərin Mingəçevir su elektrik stansiyasına hücumunu bir daha xatırlatdı. Lakin bənzər hadisə iki üzlü münasibət kimi. Kaxovka üçün barbar bağıran qərbin dırnaq arası demokratları nədənsə vətən müharibəsində ermənilərin Azərbaycana qarşı törətdikləri müharibə cinayətlərinə səssiz qaldılar. Qərb demokratlarının hər iki üzü və üssüz siyasəti barədə ətraflı sıradakı reportajda. 6 iyun 2023-cü il. Saat 02:50. Rusiya-Ukrayna müharibəsi fonunda bəşəriyyət daha bir müharibə cinayəti ilə üz-üzə qalır. Kherson vilayətində Kaxovka su elektrik stansiyası partladılır. Şiddətli partlayışdan sonra suyun bəndin divarları arasından ətrafa axdığı görülür. Bəndin partladılmasına görə tərəflər bir-birlərini ittiham edirlər. Ən böyük ittiham isə qərbdən gəlir. Yalnız öz maraqları üçün fətva verən qərbin dırnaqarası demokratları bildirir ki, su bəndləri Cenevrə Konvensiyası tərəfindən qorunur və onların məhv edilməsi kütləvi qırğın silahının istifadəsinə bərabərdir. Bəli, həqiqətən də Cenevrə Konvensiyasının tələbləri bütün su elektrik stansiyalarına şamil edilməli və qərbin Kaxovka su elektrik stansiyası ilə bağlı reaksiyası digər ölkələrdə də yaranan təhlükələr üçün eyni olmalıdır. Amma gəlin görək, bu əslində belədirmi? Uzağa getməyə ehtiyac yox. Qısa xatırlatma edək. Dövlət
4 oktyabr 2020-ci il. Vətən müharibəsi. Erməni hərbi birləşmələri tərəfindən Mingəçevir şəhərinə 3 raket atılır. Atılan raketlərdən biri Mingəçevir istilik elektrik stansiyasının 1-6 nömrəli enerji bloklarının qarşısına düşür. Yerli və xarici mediada bu barədə informasiyalar dayanmadan dünya ictimaiyyətinə çatdırılsa da, nədənsə qərb dairələri mövcud vəziyyətdə bicanə qalır. Sual olunur, suyu bulanmış qərb siyasətinin üssüz demokratlarını səssiz qalmağa nə vadar edirdi? Mingəçevir istilik elektrik stansiyasına atılan raketə görə Ermənistan hərbi siyasi rəhbərliyinə nədənsə gözün üstə qaşın var deyən tapılmadı. Bunu biz əgər müqayisə etsək vaxtı ilə 44 günlük müharibədə çalışırdılar ki, Mingəçevir su elektrik stansiyasında ermənilər uzaq vuran raketlərlə vursunlar və bu platinanın dağılması gətirib Azərbaycanın ondan çox rayonunun su altında qalması deməkdir. Təbii ki, bugün baş verən Kaxovka hadisəsinə qərb bir cürə reaksiya verir. Ciddi reaksiya verirlər ki, bu gətirib həm Xerson vilayətində, eyni zamanda Zaporoji Atom Elektrik Stansiyasında soyutma sisteminin dağıdılmasına gətirib çıxaracaq, belə bir ciddi fəsad verəcək. Lakin o vaxtlar heç Azərbaycanın haqqında bu fikirləri yürüdən yox idi. Nəzərə alsaq ki, vətən müharibəsi dövründə Ermənistan tərəfindən Mingəçevir şəhərindəki su anbarının və elektrik stansiyasının hədəf alınması çoxsaylı insan tələfatının baş verməsinə və Cənubi Qafqaz regionu üçün ciddi ekoloji fəsadların yaranmasına hesablanmışdır. Maraqlıdır, Kaxovka üçün səsi çıxanların 3 il bundan qabaq səsləri niyə batmışdır? Mingəçevir şəhərinə atılan raketlərə səsi çıxmayan dırnaqarası demokratlar Kaxovka üçün niyə xor oxuyur? Azərbaycan nə qədər bütün dünyaya bunu izahlı şəkildə desələrdi, çox təəssüf ki, qərb susurdu. Eyni zamanda Sərsəng su anbarı ilə bağlı da bu məsələ var idi ki, ermənilər ciddi cəhdlə, əgər bir problem baş versə, Sərsəng su anbarının qarşısını dağıtmaq və Tərtər və bir sıra rayonların su altında qalmasına. Biz də bunu dəfələrlə ekoloji bir terrorun olacağını demişdik, lakin qərb buna da bir mənalı yanaşır. Yaşanan ümumi mənzərə fonunda istər Kaxovka su elektrik stansiyasının partladılması, istərsə də vətən müharibəsində ermənilərin Mingəçevir su elektrik stansiyası və istilik elektrik stansiyasını partlatmaq istəmələri mahiyyət və məzmun etibarı ilə eyni məqsəd edir. Fərqli olan isə qərbin ayrı seçkiliyi, Azərbaycana qarşı həyata keçirilmiş məkirli plana səssiz qalmasıdır. Bütün hallarda özlərini demokratiyanın beşiyi hesab edən qərb siyasətinin başbilənləri hər dəfəsində ikiyüzlü və üçsüz olduqlarını nümayiş etdirirlər. Kamil Eldaroğlu, Fəzai Kamalov, Astra Xəbər. 28-ci çağırış Türkiyə Böyük Millət Məclisi yeni sədrini seçmək üçün toplanıb. Yeni parlamentə rəhbərliyə etmək üçün 7 namizəd irəli sürülüb. Parlamentdə 323 mandata malik olan Cumhur İttifaqının namizədi Hakim Ədalət və İnkişaf Partiyasının sədr mavini Numan Qurtulmuşdu. Onun seçkidə qalib gəlməsi gözlənilir. İlk turda parlament sədri seçilməsi üçün namizədlərdən biri 400 millət vəkilinin dəstəyini qazanmalıdır. Bu mümkün olmazsa, ikinci turda eyni qayda ilə keçirilir. İki turda nəticə əldə edilməsə, üçüncü turda spikerin müəyyənləşməsi üçün sadə səs çoxluğu, yəni 301 səs kifayət edir. Bu halda sədr müəyyən edilməsə, dördüncü turda iki namizəd arasında daha çox səs qazanan şəxs parlament rəhbəri seçilir. Qərbi Azərbaycan icmasının yeni logosu təqdim edilib. Logoda İrəvan xanlığının bayrağındakı günəş və rəmzlərimizdən olan 8 gülşəli ulduz bir-biri ilə sintez edilərək Azərbaycan bayrağının rənglərində təcəssüm olunub. Logodakı üçbucaq şəklində olan hər bir ikon öz evlərindən deportasiya olunan qərbi azərbaycanlıları təmsil edir. Üçbucaq ikonların dairə şəklində birləşməklə yaratdığı birlik isə qərbi Azərbaycan icmasının təsviridir. Logonun müəllifi Türkiyədə yaşayan tanınmış azərbaycanlı dizayner Adəm Yunisovdur. İşğaldan azad edilən ərazilərdə 8 peşə təhsili müəssisəsi istifadəyə veriləcək. Artıq Füzulidə peşə məktəbinin bünövrəsi qoyulub. Media nümayəndələri ilə görüşdə bu barədə məlumat verilib. Bildirilib ki, hazırda peşə təhsili sahəsi üzrə təhsil alanların sayı 25 mindir. 2026-cı ilə qədər qarşıya qoyulan hədəf bu sayı 28 min nəfərə çatdırmaqdır. Bu il tədris proqramına 6 yeni ixtisas əlavə ediləcək. Lənkəran və Cəlilabadda yeni peşə təhsili mərkəzi açılacaq. Həmin mərkəzlərdə kənd təsərrüfatı sahələri tədris ediləcək. Bizim 9 milyona yaxın. İlk peşə təhsil müəssisəmizdir ki, orada
heyvandarlıq ixtisası üzrə tələbələrin daha da yaxşı yetişdirilməsi üçün müasir ferma tikilmişdir. Və artıq tələbə, heyvandarlıq sahəsində oxuyan tələbə bu heyvandarlıqda olan, bu dəyər zəncirində olan bütün prosesləri görəcək. Eyni ilə də müəssisədə əkinçilik, bitkiçilik üzrə ixtisaslar olduğundan müəssisənin yaxınlığında olan bitkiçilik torpaq sahəsində konkret əkin fəaliyyəti aparılacaq və tələbə də bunları oxuduqca görəcək. Ümummilli lider Heydər Əliyevin 150 yubileyinə həsr olunan Əziz Şuşa beynəlxalq velosiped yarışına start verilib. Yürüşün ilk günündə velosipedçilər Bakıdan Şamaxıya 150 kilometr məsafə qət ediblər. Birinci mərhələnin qalibi Bolqarıstanlı Martin Papanov olub. İtaliyalı Ansalone Emanuele ikinci, Rumuniyalı Sergey Tviçkov isə üçüncü yeri tutub. Qeyd edək ki, iyunun 11-nə dək davam edəcək yarışda dünyanın 14 ölkəsindən 16 komandanın heyətində 100-dən çox velosipedçi mübarizə aparır. Turnir Paris 2024 yay olimpiya oyunlarına lisenziya xalları qazanmaq imkanı verir. Əlavə edək ki, Bakıda start götürən çox günlük marafona mədəniyyət paytaxtımız Şuşada yekun vurulacaq.